Bu dəbdəbəli saat brendi pulu çox olan insanlar üçün maqnitdir. Bu videoda həmin brendin tarixini və dovşan yuvası kimi olan çuxurun necə getdiyini görəcəksiniz. Rolex şirkəti Alman kimsəsiz uşaqlarından biri olan Hans Wilstroffin'in beyin məhsuldur. 12 yaşlarında valideynlərini itirən Hans, əmsi və xalası tərəfindən Kuburqda məktəbə göndərilir. Məktəbi bitirdikdən sonra İsveçrə firmasında tərcüməçi kimi işləyir. Juno Korten adlı bu firma zamanına görə İsveçrənin ən böyük saat ixtiracılarından biriydi. Orada işlədiyi müddətdə Hans saat hazırlayan ən məşhur insanlarla da tanış olur. Bunlardan biri atasının ölümündən sonra ona böyük Ebauche fabriki miras qalan Hermann Aigler idi. Ebauche fransız sözü olub, saat mexanizminin yığılmamış hissəsi deməkdir. Yüksək yerlərdə tapılmış yeni dostlar qazandıqdan sonra Hans İngiltərəyə köçməyə qərar aldı və 1905-ci ildə Wilstorf və Davis adlı öz şəxsi şirkətinin əsasını qoydu. Davis Hansa maliyyə baxımından kömək edən və ona borc pul verən qaynının adı idi. Hansın biznesdə ilk tapşırığı sata biləcəyi saatları əldə etmək idi. Ancaq o dövrlər qol saatları çox məşhur deyildi. Onlar dözümsüz, qeyri-dəqiq idilər və əsasən qadınlar tərəfindən istifadə edilirdi. Hans qol saatlarında çox böyük potensial gördü və ona görə də dostu Hermann Aigler ilə əlaqə saxladı. Aiglerin sahib olduğu zavod yüksək keyfiyyətli qol saatları istehsal edə bilər, Hans isə onları İngiltərəyə idxal edə bilərdi. Harda ki, onları yerli tacirlərə satmaq mümkün idi. Wilstorf və Davis özlərinin yüksək keyfiyyətli İsveçrə istehsalı mexanizmlərinə görə erkən vaxtlarda olduqca uğurlu oldular. Hansın çox yaxşı marketing hissiyatı var idi və o marka tanınmasının əhəmiyyətini qısa müddətdə dərk etdi. O, insanların öz saatlarını tacirlərə yox, onun şirkəti ilə əlaqələndirməsini istəyirdi. Beləliklə, 1908-ci ildə öz marka adını qeydiyyatdan keçirdi, Rolex adını qoydu. Ad qısa və yadda qalan idi. Ona görə də Hans bu adı özünün bütün saatlarında çap etdirməyə başladı. Rolex adına biraz da etibarlılıq vermək üçün Hans 2 saat saxlama institutu ilə əlaqə saxlamağı qərarı aldı. 1910-cu ildə Rolex xronometrik dəqiqlik üzrə İsveçrə sertifikatı ilə təltif edildi və 1914-cü ildə Rolex London Kew rəsədxanasında dəqiqliyə görə tarixdə ilk A-klas qiymətləndirilməsini alan qol saatı oldu. Buna baxmayaraq, Rolex'in populyarlığının əsl sürətləndiricisi 1-ci Dünya Müharibəsi əsgərləri oldu. O vaxt onların standart ləvazimatlarında qol saatı yox idi. Aydın məsələdir ki, belə vəziyyətdə cib saatı gəzdirmək olduqca əlverişsiz idi və Rolex əsgərlərin favoritinə çevrildi. Müharibə markanı keyfiyyət və dözümlüyünə görə məşhurlaşdırdı, amma işlər göründüyü qədər də asan deyildi. İngiliz hökuməti müharibə dövrü olduğu üçün saatlarla daxil olmaqla bütün lüks məhsullara 30% idxal rüsumu tətbiq etdi. Bu, Hansın biznesinə ağır təsir etdi. Buna görə də 1919-cu ildə şirkətini Cenevrəyə köçürüb, Montres Rolex adı altında yenidən yaratdı. Artıq qol saatlarını məşhurlaşdığı üçün Rolex yeni hədəf seçdi. Saatları su keçirməz etmək. Əslində su keçirməz saatlar uzun müddət idi ki, mövcud idi. Amma bunlar hamısı istəyə görə düzəldilirdi və biznes uğuru əldə edilə bilmirdi. Rolex bunu 1926-cı ildə Oyster modelini çıxartmaqla dəyişdirdi. Oyster modelinin, hətta hər hansı bir su keçirməz saatı düzəltməyin iki əsas nöqtəsi var idi. Korpusu kip bağlamaq və saat açarının bağlantısının açılmasının qarşısını almaq. Saat açarı korpusun qırağında vaxtı düzəltməyə imkan yaradan sancaqdır. İsveçrədə Aiglerin mühəndisləri bu problemi düzəltməyin yollarını tapdılar. Onlar həmçinin 1931-ci ildə avtomatik mexanizmi də ixtira etdilər. Bundan əvvəl saatınızı tac vasitəsilə hər dəfə burmalı idiniz, yoxsa işləməyi dayandıracaqdı. Hans Wilstorf marketing dahisi idi. Belə ki, o Oyster-ə gənc qız Mercedes Glades adını verərək reklam etdi. O, 1927-ci ildə ilk dəfə İngiliz kanalını üzüb keçən ilk qadın idi. Amma insanlar onun nəaliyyətinə görə şübhə etməyə başlayanda, o yenidən üzmək qərarına gəldi. O, bunu ikinci dəfə edirdi. Amma sonda sahil mühafizəsi onu digər sahildən 7 mil aralıdan çıxarmalı oldu. O hələ də Oyster-ini taxırdı və bu onun üzməyinin son dəqiqəsinə kimi izlədi. Bu Rolex üçün böyük marketing zəfəri idi və onlar bu hadisəni 1950-ci illərdə yaxşı bir reklam üçün istifadə etdilər. Amma Rolex bununla dayanmadı. Lord Clyde Slade 1933-cü ildə Everest-in üzərində uçan ilk insan oldu. O Rolex taxmışdı.
Malcolm Campbell 1935-ci ildə quruda 300 km saat sürətə çatan ilk insan oldu. O da həmçinin Rolex saxmışdı. Trieste 1963-cü ildə Marian çökəkliyinin altına enən ilk insanlı gəmi idi. Onun səthinə isə bir Rolex bağlanmışdı. Wilsdorf həmçinin şirkətin müştəri bazasını genişləndirmək üçün 1946-cı ildə Tudor markasını yaratdı. Tudor saatları dözümlük baxımından Rolex-i olduqca yaxın idi. Amma onlar çox pahalı deyildi və əsasən yuxarı orta təbəqəyə satılırdı. 1960-cı ildə Hans Wilsdorf'un ölümü Rolex üçün bir dövrün sonuna işarə oldu. Şirkətin mülkiyyəti Hans Wilsdorf fonduna köçürüldü. Hansı ki, həldə mövcuddur və bu gəlir xeyriyyəyə xərclənir. Hansın ölümü daha pis vaxtda ola bilməzdi. 1960-cı illərin sonu və 1970-ci illərin əvvəllərində kvars inqilabı başladı. Batareyalarla işləyən kvars saatlarının ixtirası İsveçrə saat bazarı üçün dağıdıcı bir zərbə oldu. Yaponiyanın və ABŞ-ın ucuz kvars saatları qlobal bazarlara axın etdi və 1983-cü ilin sonunda İsveçrə saat düzəldənlərin hər üçündən ikisi müflis oldu. Lakin Rolex öz markasına və nüfuzuna arxalanaraq kvars inqilabından xilas ola bildi. Mexaniki Rolex-in daha az dəqiq olması elə də əhəmiyyətli deyildir. Əksəriyyəti əl ilə həyata keçirilən Rolex-in yaradılması və yığılması onu kütlə tərəfindən kvars saatlarla olmayan bir dəyər verirdi. Bir Rolex-i istehsal etmək üçün sərf olunan vaxt bir ildən çoxdur və bir çox şirkətlərdən fərqli olaraq Rolex istehsalının heç bir hissəsini kənar müəssisələrə həvalə etmir. Keyfiyyət onlar üçün hər şeydir və onların son modellərinə baxdıqda onları sənət əsəri kimi düşünməmək mümkün deyil. Rolex bir əsrdən çoxdur ki, lüks saat sənayesinin zirvəsindədir. Onlar adi bahalı saatdan daha artıq oldular. Onlar həm varlı, həm də gücü kişilər üçün sərvət simvolu oldu. Rolex-i istifadə edən hər kəsi düşünün. Keçmiş həyat yoldaşınızın vəkili, müdürünüz, müdürünüzün müdürü, dəbdəbəli saat brendi, pulu çox olan insanlar üçün maqnitdir. Yaxud saatları olduğu kimi bəyənənlər üçün, onlar güc və varlı olmağın simvolu deyil. Sadəcə daimi kolleksiyaçılar üçün zərif sənət əsəridir. Rolex brendini idarə etmək, necə varlı biri olmaq siyahısındakı ilk maddələri yoxlamaq kimidir. Ancaq bu cür dəbdəbəli saata sahib olmaq demək, bizi əsas səbəbindən uzaqlaşdırır.